Ve aleyküm selam ve rahmetullahi ve berekatuh. Sual verilir. Beş şey vardır ki, geybdendir. Onun sırrını yalnız Allah bilir. O hadisin metnini ve şerhini değerdiniz. Diye sual gönderilmiştir. Sualın cevabına geldi işte. Elhamdülillahi vahde. Vessalatu vesselamu ala men la nabiye bade. Ama ba'd. Böyle. dəyərli müsəlmanlar və dəyərli qrup iştirakçıları. Beş şey vardır ki, onun sirrini, onun cavabını Allah bilir, necə olacağını. Həmen hədisin ilk öncə mətnini oxuyaq və sonra həmen hədisi Quranla və son e, şərh etməyə çalışaq. Hədisin mətninə gəldikdə. Hədisi İbn Ömər radiyallahu anhuma rivayet etmişdir. Hadis sahihdir. Hadisi İmam Buhari sahih olarak 1039 saylı hadis qeyd etmişdir. Eyni zamanda həmin hadisi İbn Hibban da sahih olarak öz sahih əsərində qeyd etmişdir. Hədisin sayı İbn Hibbanda 71-dir. Hədisin mətni belədir. Miftahu'l-ğaybi xamsun لا يعلمها الا الله. لا يعلم احد ما يكون في غد ولا يعلم احد ما يكون في الارحام ولا تعلم نفس ماذا تكسب غدا وما تدري نفس بأي ارض تموت وما يدري احد متى يجيء المطر. رواه Buxari Hadisin mənası budur ki Geybin açarı 5-dir. Onu Allahdan başqa kimsə bilməz. Heç kəs bilməz ki sabah nə olacaq. Heç kəs bilməz ki, qarındakı uşaq nə olacaq. Yəni erkəkmi, dişi mi? Heç kəs bilməz ki, sabah nə qazanacaq. Heç kəs bilməz ki, harada öləcək. Və heç kəs bilməz ki, nə zaman yağış yağacaq. Bu hadisin mənasıdır, hadisin şərhinə gəldikdə. Dəyərlim müsəlmanlar, təbii dir ki, biz e, bu hədisi dinləyəndə, hədisin içində bir neçə məsələ anında e, beynimizdə fiçir oyadır ki, məsələn, qarındakı uşaqların nə olacağını kimsə bilməz, bəs müasir elm onun oğlan qız olduğunu deyir. Kimsə bilməz e, yağış nə zaman yağacaq. Bəs meteoroloqlar bəs bu günləri bu haqqda məlumat verirlər. E, bəli, bax bunu kimi bir neçə suallar insanı e, düşündürür. E, amma gəlin bunu biraz şərhinə, dərinə girsək görəcəyik ki, məsələ düşündüyümüz kimi deyil. Əvvələn bu hədisi Allah Subhanahu Taala'nın Muhterem kitabı olan Kur'an-ı Kerim'de Lokman Suresi 34. ayet'de de aynı bu hadisin hadise benzer bir metin vardır. Ayet böyledir. Eûzu billâhi mineşşeytânirracîm. İnallâhe 'indehu ilmus sâati ve yunzilu'l-gayza ve ya'lemu fi'l-erhâm. وَمَا تَدْرِي نَفْسٌ مَاذَا تَكْسِبُ غَدًا وَمَا تَدْرِي نَفْسٌ بِأَيِّ أَرْضٍ تَمُوتُ إِنَّ اللَّهَ عَلِيمٌ خَبِيرٌ لُقْمَان 34 حəqiqətən da qeybin açarı Allahdadır. Yağışı o endirir. Qarınlarda nə olacağını o bilir. Sabah Kim nə qazanacağını bilməz. Heç kəs bilməz harada öləcəyini. Həqiqətən də Allah hər şeyi biləndir və hər şeydən xaberdardır. Bəli, ayə bir daha hədisi daha da güvətləndirdi və əslah möminlərdə şək qalmadı ki, bu burada bu sözlərdə bir ziddiyyət ola bilər. Bəli, indi bir-bir qayıdaq həmin hədisin mətninə. Görək bunlar tam olaraq nə anlam daşıyır. Heç kəs bilməz sabah nə olacağını. Bu bu sözün altında həm də qiyamətin nə nə vaxt qopacağınıdır. Sabah nə olacağını kimsə bilməz. Elə bunu böylərimiz də necə gözəl buna şərh vermişdirlər demişdirlər ki gün doğmamış nələr doğar yəni sabah nə olacağını heç kəs bilməz bu gün biz müəyyən planlar qura bilərik belə edəcəyəm belə edəcəyəm amma gün doğmamış bir də görürsən ki daha nələr daha nələr qarşıya çıxdı ya xeyirli ya şər biz düşündüyümüzü edə bilmədik Əslində bunu anlamaq heç də çətin deyil. Bu hər kəsin rahat qəbul olunur ki, sabah nə olacağını Allah bilir. Biz bu gün çox planımız ola bilər, Allah isə tam olaraq öz istədiyini icra etdirir. Bu Allahın elmi çərçivəsindədir. Allah bilir sabah nə olacaq. Kimsə bunu bilə bilməz. Bu qeybdən xəbər verənlərin şarlatan olduğunu göstərən dəlildir həm ayə ilə həm hədis ilə yəni kim desə ki e, sən belə et helə olacaq sənin üçün yaxşı olacaq bu cür məlumatlar belə göstərir bu o qeyb elmidir ondan danışan şarlatandır burada yalnız müstəsnadır praktiki elm Yəni bir insan əsaslandırsa sözünü, deməli o qeybdən xəbər deyil. O elmindən xəbərdir. Məsələn, üçün, mütəxəssis usta sənə deyir ki, sən evini bu şəkildə tikmə. Tiksən 1 il, 2 il ərzində o ev çökəcək. Məsələn, bu ərazidə tikmə. Burada su qalır. Su sənin evinin binövrəsini yeyər və evin çökər. Bir iç il çəkməz evin çökər. Bu iş bu cürə baş versə, o zaman deyilməz ki, həmen usta münəccimdir və yaxud da ki falçıdır. Bunun cavabı budur. O mütəxəssisdir. Praktiki olaraq e, torpağın nəmliyini ölçür və tikinti materiallarını ölçür və bilir ki, bunlar buna bu qədər müddətə təbii gətirə bilər. Belə oxta ki, hər hansı bir miniyə yüklənən yük sürətinin ölçümü, bütün bunlar belə sürsən 1 saatdan sonra mühərrik dayanacaq, işləməyəcək. Bu qeybdən xəbər deyil. Bu mütəxəssisin diaqnozudur. Bəli, bu icazəlidir, hətta bu tövsiyə olundandır ki, Allah Subhanahu taala Qurani-Kərimdə də bir iş gördükdə biri-birinizlə məşvərət edin demişdi. Yəni mütəxəssisdən soruşun. Bilən, e, bilməyənlər bilənlərdən soruşsun. Bütün bunlar Qurani-Kərimdə. Yəni işini elə qur ki, sabah peşiman olmayasan. Bəli, sabahdan mütəxəssis xəbər versə, bu qeyb deyil, bu elmi praktikadır. E, amma kimsə e, falçılar kimi ee mən belə görürəm, mən yuxuda gördüm, belə olacaq. Bax bunlara etimat etmək icazəli deyildir. E, burada ikinci məsələ qarnlarda olanların nə olduğunu. Bəli, bax bu insanların çoxunda şübhə doğurur ki, uşağın nə olacağını e, heç kəs bilməz Allahdan başqa. Bəs bugünkü müasir aparatura göstərir uşağın nə olacağını. Baxın dəyərli insanlar, ee unutmayaq. E, Allahın Resulü sallallahu alayhi ve sallam demişdir. Uşaq 40 gün ət parçası olur. Qan laxtası olur. 40 gün qan laxtası. Baxın. 2-ci 40 gün ət parçası. 3-cü 40 gün insan əmələ gəlir və ona ruh üflülür. Deməli, 1-ci 40 gün, 2-ci 40 gün. Bu 80 günün ərzində tam olaraq insan əmələ gəlir. İnsan özü düzələnə qədər heç kəs bunun cinsini yönəldə bilməz. Yəni bu gün elə bir elm yoxdur ki, uşağı yönəltsin ya erkək olmağa, ya dişi olmağa. Bax, məsələ budur. Yəni uşağın nə olacağını bir kəlimə ilə Allah deyir. Hələ uşaq əmələ gəlir, cinsi yoxdur. Əmələ gəlir hələ, cinsi yoxdur. Tam olaraq yoxdur ha, qan laxtasıdır, ət parçasıdır. Ətin içinə sümüklər də olur. Sümüklər əmələ gəlir. Heç nədən. Amma hələ onun erkəkmi, dişi mi olması cinsi təyin olunmamışdır. Və onu Allah Subhanahu taala təyin edir. Və bunu o övladın erkəkmi olması, həmin embrionları erkəkəmi yoxsa dişiyəmi yönəldən Allahdır. Heç bir elm onu yönəltmir. Elm bizə haçan xəbər verir? Uşaq tam olaraq hazır olduqdan sonra, cinsiyyəti ortaya çıxdıqdan sonra aparatlar baxıb göstərir ki, bəli, bu uşaq oğlandır və yaxud da ki qızdır gözləriniz aydın olsun kimi. Bəli, deməli elm onu yönəltmir erkəyə yoxsa dişiyə. Yönəldən Allahdır həm də bir kəlməsi ilə. Onu falan cinsdən edin, ona falan qədər ömür verin. Onun xoşbəxtmi, bədbəxtmi olacağını bu bu səviyyədə olacaq və onun ruzusu bura qədər olacaq. Bak bunları Allah subhanahu Vesselam'a teyin edir. 120. günde insana bir gönderilir. Tamam olur. Böyle demeli. yönəldən Allah'tır. Elim değil. <coughs> Hələ ki bugüne kadar <coughs> kimse elə bir elim tanımır ki o insana insanın istediği verə verebilsin. Yani oğlan mı kız mı? Böyle. Bu Bu da bunun cavabıdır. Və sonra burada kimsə sabah nə qazan, qan, qazanacağını bilməz. Bu qiyamət günü Allahın huzurunda sənin nə olduğun bilinmir. Nə olduğun bilinmir. Bu iki mənadan biridir. Bəziləri buna bu mənanı verir. Yəni sabah nə qazanacağını bilməzsən, yəni Allahın qabağında nəsən, sən ona arxayın olma əməlinə daim davam et. Daim daim sən öz üzərində çalış, çünki Allahın rəsularının, övlüyalarının, şəhidlərinin belə qorxduğu günlə qarşılaşılacaqsan və orada bilmək olmaz ki, sən necə qarşılanacaqsan. Və ona görə də özünə arxayın olma. Necə ki, daima dünyada özünə arxayın günahçılar olmuşdur sufilər kimi, günahçılar kimi, rafizilər kimi sinəsinə vurur, başına vurur. eee və e, çiçilər qadın kimi, qadın kimi səs çıxardır, amma sonra da elə zənn edir ki, qiyamət günü bunun halı yaxşıdır. Əksəriyyəti namaz belə qılmır və özünü mən Allahın rəsulunun nəvəsiyəm, bizim yerimiz yaxşıdır. Siz öz gününüzə ağlayın deyə bəzi möminləri ittiham edirlər vaxt belələri aldanmışdır. Kimsə bilməz sabah nə qazanacağını. Bəli, bu iki mənanədən biri budur. Qiyamət gününə aiddir. Bir mənası isə elə dünyaya aiddir. Yəni insan vardır ki, bu gün biznesini elə qurub ki, e, hətta o e, biznes e, proqramını, biznes planını ortaya qoyur. Bu mənim biznes planımdır. Belə etsəm, belə olacaq, belə olacaq, belə olacaq və bir neçə ili göstərir. Məsələn, 3 ildən sonra biz bu səviyyəyə qalxacağıq. Hə, bax, mənim belə yerdə özünə biznes plan qurur, amma biz ora qalxacağıq sözünü deyir, əgər Allah istəsə. Əgər Allah Subhanahu taala tam olaraq düşündüklərimizi qarşılaşdırsa bizi, biz belə ola bilmə ehtimalımız var. Bax, ağıllı mömin proqramını bu şəkildə qurur. Amma cahil isə iddia edir ki, xeyr, biz bunları etsək belə olacaq. Amma nəzərə almır ki, dünyanın tufanı var, yağışı var, zəlzələsi var, gözləmədiyin planları var, sənin düşündiklərini alt üst ola bilər. Və ona görə də plan qurmaq gözəldir. Planını qur, amma daim xəyallarında bu olsun ki, Əgər Allah buna izin versə, bu belə olacaq. Və ona görə də kim sabah nə qazanacağını bilməz. İnsan vardır ki, gedib bir tiçə çörək üçün həmin gün özü üçün bir tiçə çörək tapsın deyə bir işə çıxır və bir də görürsən ki, küpə tapır. O nə düşünmüşdü, nə baş verdi. Və insan vardır ki, küpə üçün küpə tapsın deyə bir işlərə addım atır və ölümlə nəticələnir və yaxud da ki, bərb ağçılıqla nəticələnir. Kimin nə qazanacağını Allah bilir. Və kim harada öləcəyini bilməz. Bəli, bu da heç bir kəsin bilməyəcəyi bir sirdir. Hətta ölüm mələyinə, hətta ölüm mələyinə bizim ölümümüz həmin vaxtı göndərilir ki, o həmin gün o işi görəcək. Hətta ölüm mələyinin kitabında belə bizim haçan öləcəyimiz məlum deyir. Bəli, o qorunan lövhədə qeyd olunmuşdur. Hətta Adəm əleyhissalamə Allah Subhanahu taala bildirmişdir. Bu artıq Adəm əleyhissalamda, Adəm əleyhissalamla bizim aramızda çox şey vardır ki, o bizə tam olaraq məlum məxsus deyil. Məsələn Adəm əleyhissalamə Allah Sübhana Taala bütün nabilərin ömrünü göstərmişdir. Adəm əleyhissalamə hətta öz ölümü belə göstərilmişdir. Amma digər heç bir nəbiyə bu göstərilməmişdir. Adəm əleyhissalamda ilk insanlar bacı qardaş nəsil törətmişdirlər və ondan sonra buna qadağa qoyulmuşdur qiyamətə qədər. Yəni Adəm əleyhissalam ilk olduğuna görə burada bəzi şeylər var ki, bizdən fərq edib. Və onlardan biri də budur. Adəm əleyhissalamə ömrü göstərilmişdir. Amma heç kəsə bu göstərilməmişdir və heç kəs bilməz harada öləcəyini. Bəli, bu bu da heç kəs üçün şübhəli deyil. Bunu da hər kəs rahat qəbul edir ki, bəli, kimsə bilməz harada öləcəyini. Ne kadar insan vardır ki, özü için mezar gazdırıp ama ölüsü belə tapılmayıp, Ne kadar insan vardır ki, gecə gündüz belki Allah'a yalvarır ki, məni bastırsınlar, onu bastırmırlar. Mesela bu, şarlatan Lenin kimi bir neçə nəfər. Yani Allah bilir kim harada öləcəyini. Ve ona göre de Allah'ın Resulü sallallahu aleyhi ve sellem demiştir ki, Allah öz nəbilərini harada basdırılmasını istəyirsə, orada onun canını alır. Ona görə də nəbilər harada ölübsə, həmen öldüyü yerdə basdırılmışdırlar. Bəli, burada sonuncuda qeyd olunur ki, e, kimsə bilməz yağışın nə zaman yağacağını. Bəli, bu da bizim düşündüyümüz kimi deyil. E, məsələn, biz sinoptiklərin verdiği məlumatı bəzən etibar edirik. Bu əslində həqiqətən də etibar olunması da elmdir. Çünki bu onların öz istəyi ilə baş vermir. Yəni biz sinoptiklərin verdiyi məlumatı bir incəliyək. Sinoptiklər necə olur ki, onlar bizə məlumat verirlər ki, yağış yağacaq. Halbuki hava bizə görə E, təmizdir, günəşlidir və onlar deyillər ki, bu gün günortadan sonra hava dəyişəcək, yağış yağacaq. Onlar küləyin sürətini ölçür və istiqamətini ölçür. Və siklonların hansı istiqamətdən meydana olduğunu və hansı istiqamətə gəldiyini ölçdükdən sonra Onlar hər hansı bir şəhər və və yaxud da ki, bölgəyə e, neçə saatdan sonra buludların yetişəcəyi və yağışın başlayacağını məlumat verir. Bu bir məlumatdır. Bu bir yönləndirmə deyil. Yəni sinoptiklər istədiyini etmir. Onlar təbiətdə baş verən prosesin bu bu istiqamətə gəldiyindən xəbər verir. Bəli, buradakı ki, deyir, kimsə bilməz yağışın nə zaman yağacağını. Yəni burada saat ətibarı ilə deyil. Yəni yağış yağacaqmı, yoxsa göndərməyəcək yağışı. Bunun ixtiyarı Allahın əlindədir. Çünki buludları o idarə edir. Buludları idarə etmək də dedikdə, Allah Subhanahu taala bu kainatın işlərini əsasən 4 böyük mələkə tapşırmışdır. Məsələn bildiyimiz kimi ölüm işlərini ölüm mələyinə, Yahudi və Xristianların dediyi ilə Azrailə, təbiət işlərini Mikailə, təbiət işləri, yəni harada yaşıllıq olacaq, harada quraqlıq olmalı, harada qar yağış yağmalı, külək əsasən hansı istiqamətdə olmalı, bütün təbiət işlərini, dənizlərə balıqların gəlməsi və əskilməsi yerdə e, tə, torpağın münbütlüyünün azalması, çoxalması bütün bunların əmr Allahdandır. Allah Subhanahu taala qorunan lövhəyə, Lohu Mahfuzu'a göndərir proqramı. O proqram oradan gəlir Mikail alayhissalamın lövhəsinə, ona məxsus bir lövhəyə. O da öz lövhəsindən istiqaməti görür. Görür ki, hə, yağış filan istiqamətdə yağmalı falan coğrafiyada quraqlıq olmalı, oranın xalqı cəzalandırılmalı, küləklə, zəlzələyə ilə, daş yağması ilə, heyvan həşəratların göydən tökülməsi ilə və ilaxır və ilaxır. Bütün bunlar Allah Subhanahu taalanın Lohu Mahfuzda göndərdiyi proqramdır. Oradan da göndərilir e, Mikail alayhissalamın önündəki lövhəyə O da o lövhdədən götürüb və öz əlinin altındakılarına bu istiqamətdə bu işlərin baş verməsini əmr edir. Və biz də bu əmrlərdən sonra bəli, üzərimizə yağış gəlir, qar gəlir, tağırsaq gəlir, külək gəlir və yaxud da quraqlıq gəlir. Nə gəldiyini bizə bu elm xəbər verir. Elm onu yönəltmir. Bax, məsələ budur. Yoxsa yağış yağacaq, e, bunu Allah bilirsə, o zaman sinoptiklər deyir. O zaman bu sinoptiklər Allah'a ortaq mı qoşulur? Xeyr. Bu elmdir və nə gözəl də elmdir. Və bizim də bucür bundan istifadə etməyimiz, yəni telefonlarımızda hava haqqında məlumatlara baxıb da özümüzə iş işi buna görə ayarlamağımız qəbahat deyil, icazəlidir. Yetər ki, mömin Burada iki məsələyə ünvan versin, iki məsələyə. 1. Desin ki, inşallah Allahın izni ilə bu günə yağış gözlənilir. Bir də ki, təvəkkül. Təvəkkül. Yəni o yağış yağacaq deyə tam bağlanmasın sinoptika. Tam bağlanmasın. Yəni qəlbini heç vaxt heç bir elmə bağlama. Elimdən istifadə et, amma qəlbin bilsin ki, onları dəyişdirən Allahdır. Allah Subhanahu Taala ola bilsin ki, tam olaraq özünün də qərarlaşdırdığı bir şey dəyişsin. Bu da mümkündür. Məsələn, Allahın Resulü sallallahu alayhi və sallam deyir ki, dua qədəri dəyişdirir dua qədəri dəyişdirir. Yəni o ola, ola bilərdir ki, qədərin də dəyişən hissəsi var da. Yəni dörd şey vardır ki, əsla dəyişmir. O, o ölüm kimi, ömür ruzu kimi, kimlik kimi, məsələlər heç vaxt dəyişmir. Amma ola bilsin ki, bir insana yazılmışdı, yazısında var idi bu gün onun qıtsız simmalı idi. Ola bilsin ki, o bu gün elə bir gözəl iş gördü ki, Onun o qədərinin qarşısı alındı. Bax bu mümkündür. Bax bu mümkün olduğuna görə ola bilər ki, bir hə, ə, xalqın bir hərəkətinə görə Allah Subhanahu taala bir bəlanı onlardan uzaqlaşdırsın. Necə ki Yunus (aleyhissalam)un xalqına bəla tam gəlmişdi ki, dənizin sahilinə çatmışdı bəla. Xalqı elə tövbə etdi, elə diş söküb yalvardı, Allah Subhanahu taala bəlanı sovuşdurdu. İndi həmin vaxtı sinoptiklər desəydi ki, bu gün fəlakət olacaq, e, elə yağıntı olacaq ki, məhf olacaq evlər, şəhər, əgər Allah onu dəyişdirsə, sinoptikin günahı nadir ki. Sinoptik düzgün məlumatı vermişdir. Son qərar Allahındır. Və ona görə də bəzən sinoptiklərin də verdiyi məlumat yanlış çıxanda, o eləmin günahı deyil. O Allahın dəyişdirməsidir. Məsələn dəyişdirir. Biz hətta bunun arasında onu da deyim ki, və bəzən olur ki, bir insanın başına böyük bir fəlakətdən qurtulandan sonra, məsələn, həkimlər deyirdilər ki, bu düzəlməz. Sonra bir şeylər oldu, o düzəldi. Və insanlar başlayırlar, sən nə yedin? Sən axırıncı dəfə nə yemişdin? Onunla bu baş verdi. Bax, bu xətadır. Bu xətadır. O Allahın dəyişdirməsidir. Sən onu yeməklə axtarma dərmanda axtarma. Axı elm aciz qalmışdı bunun qabağında. Nə oldu ki bu dərman onu düzəltdi? Deməli, dərmanlar ümumiyyətlə müalicədir. Yəni biz onun ziddinə deyilik. Amma bəzən elimin də aciz qaldığı yerdə dəyişiklik baş verəndə kimsə nə onu öz hünərindən bilsin, nə də kiminsə hünəri bilsin. O Allahın dəyişdirməsidir. Sürücüdür elə yüksək sürətlə süçən əlindən çıxır, maşın yerində hərlənir, hərlənir və sonra maşın nədənsə düzəlir, yoluna düz qalır. Və o adam 5-10 dəqiqə sonra özünə gəlir və özünə gəldikdən sonra sabah səhər gün baxırsan ki, oturub dostları için qəhrəmanlığından danışır. Mən həmin vaxtı əlimi çəkdim nədən, maşını heləyə getdi, mən beləyə çevirdim, belə filan axır çıxartdım vəziyyətdən. Bax o naşükür quldu. Əslində o ösü bilir ki, özü həmin vaxtda heçnə bacarmadı. O Allahın birbaşa gördüyü rəhməti idi, onu xilas etdi. İndi biz bilirük xilas etdi, bəlkə də orada ölsəkdi onun üçün daha xeyirli idi. Bir də görürsən ki, orada ölmədi, ordan çıxdığına görə dostlarını yığıb başına eşişirət məclisi qurur ki, yəni mən hansı vəziyyətdən çıxmışam? Bu onun üçün rəhmət deyil, daha bəlayə düşməkdir amma kimisi bundan ibrət götürür, ibadətinə qayıdır, ibadətini daha da gücləndirir və kim də ondan sonrauşanda deyir ki, Allah məni xilas etdi. He, mən orada heç bir bacaracağım yox idi. Bax, o xilas olmuş sayılır. Və ona görə də bizə deyəndə ki, e, sabah nə olacaq və ya xüddəki yağış nə zaman yağacaq, yəni kimsə proqramı dəyişə bilməz. Buradakı məlumatlar məlumat xarakterlidir. Yəni sinoptiklər də bizə xəbər verir. Buludlara görə buludu yaradan Allah, siklonları yaradan Allahdır. Hətta bu gün, məsələn, bunu bir söz olaraq deyirəm, bütün bilənlər bunu araşdırsın. Siklonların haradan yarandığını heç kəs bilmir. Hələ elm onu bilmir. Ki biz deyirik ki, ha bu siklonlar gəlir bizə tərəf. Onun yaranması hardandır? Necə olur ki, bu siklonlar bir yerdə yaranır və üzərimizə yağışı gətirir, nə isə gətirir. Bax, onun onu hərəkətləndirən bu siklonlar özü Allahın birbaşa ixtiyarında olub onlara istədiyi yerdə yaradıb və sürətləndirən Allahdır. Bəli, dəyərli müsəlmanlar, bu qeybin açarları hədisi idi. Hədisi ayə də e, isbat edir. Aya ilə də bu göründü ki, e, bəli, buna heç bir şey şübhə yoxdur. Daha da gücləndirdi Lokman surəsi 34 və şərhi də müəyyən mənada inşallah bizi e, biraz da e, imanımızın artımına səbəb olar və biz bilərik ki, Allahdan başqasına bağlanmaq əsla doğru deyil. Bizdə olan bəzi məlumatlar da Allahın idarəsi ilə baş verir. والعلم عند الله تعالى واخر دعوانا ان الحمد لله رب العالمين والسلام عليكم ورحمه الله وبركاته